Azad olunan torpaqların hər qarşı uğrunda canından keçən şəhidlərimizə Allahdan rəhmət dilirik və ruhlar qarşısında baş əyirik. Və elə Qarabağ mövzusu bizim həmkarlarımız 105 FM-də hal-hazırda gəl səhərin verilişini aparan Sənan və Sədaqətin də əsas mövzusu olaraq qalır. Təklif edirəm 105 FM-ə bağlanaq. Azərbaycan Radiosu 105 FM. Sabahınız xeyir olsun, əziz həmkarlar. Əziz dostlar. Sabahınız xeyir. Necəsiniz? Sabahınız xeyir olsun. Yaxşı yığcağımıza doy eləyirik. Siz necəsiniz? Çox sağ olun. Yaxşı. Əslində elə prioritet mövzumuz elə bizə də Qarabağ müharibəsindəki zəfərimizlə bağlıdır. Eləcə də az əvvəl Qarabağda inşa olunan 3 aeroport barəsində məlumat verdik. Yeri gəlmişkən 105 FM Qarabağda da yayımlanır. 105 FM dalğasında yox, hansı dalğada dostlar, siz deyin. 104.7 104.5 FM dalğasında yayımlanır və biz özde birinci yayımlanan məhz Azərbaycan. Qələbənin ilk günlərindən sonra ilk biz yayımlanmışıq Qarabağ ərazisində. Bravo, bravo. Bravo bizim doğma kanalda, radioda çalışan həmkarlar, sizə də deyirəm dostlar, hamınıza. Buyurun, söz sizdədir. Təşəkkür edirik, çox sağ olun. Və biz bugün danışacağıq 44 günlük vətən müharibəsi. Artıq oradakı televiziya tamaşaçıları da bizi görür. Mən istərdim ki, qonağımızı təqdim eləyim. Qonağımız hərbi ekspert, ehtiyatı olan polkovnik leytenant və Suraxanı rayon icra hakimiyyətinin hərbi şöbəsinin rəhbəri Elmar Hüseynovdur. Sabahınız xeyir, xoş gəlmisiniz. Sabahınız xeyir olsun, Elmar müəllim. Hər kəs salam verir. Bir də onu deyək ki, Elmar müəllim elə vətən müharibəsi başlanandan, həmin keçən ilin 27 sentyabrından buyur, operativ olaraq bizim əlaqə yaratmışıq Elmar müəllim. Həmişə də. Həm televiziyada, həm radioda. Həm radioda, bəli. Bizə cavab verib, gəlib, qonağımız olub. İndi biz artıq müharibə bitdi, biz qalib olduq. Qalib olduqdan sonra sizinlə həmsöhbət oluruq. Necə dəyərləndirirsiniz bu zəfərimizi? Çox maraqlı bir fakt üst-üstə düşür ki, keçən il həm Zəngilanın işğaldan azad olunması, həm də Cəbrayılın işğaldan, Suqovuşanın işğaldan azad olunması ərəfəsində biz sinəfirdə olmuşuq. Bəli. Amma oktyabrın 20-sindən sonra mən artıq döyüşən ordunun tərkibində xidmət edirdim ensaylar bizsədə. Təəssürat ondan ibarətdir ki, hansı sürətlə 44 gün ərzində qələbəni əldə etdiksə, İndi bu sevincimiz davam edir. Eyni bir templə, eyni bir sürətlə işğaldan olunmuş ərazilər artıq bərpa olunur. Bu arada bu cənab prezident də dəfələrlə çıxışında qeyd etmişdi ki, Müzəffər Azərbaycan ordusu şəhidlərimizin, qazilərimizin fədakarlığı nəticəsində, Azərbaycan gənclərinin fədakarlığı nəticəsində və biz də bunu ürəklə deyirik ki, Azərbaycan dövlətinin siyasi, iqtisadi gücü sayəsində, uzaq görən siyasi sayəsində vəhdət şəklində xalq dövlət birliyi, xalq birliyi, gənclərimizin milli ruhun yüksək səviyyədə olması bu qələbəni, təməlini qoydu. Komandir, mən müsahibənin əvvəlində də qeyd etdim, televiziya tamaşaçıları üçün də deyim ki, mülki vətəndaşlar üçün, Azərbaycan xalqı üçün, millətimiz üçün bu qələbənin mənəvi dəyəri əvəzsizdir. Bəlkə də biz ömrümüzün sonuna qədər belə bir mənəvi ruh yüksəkliyi bir də yaşamayacaq. Çünki bizə elə bir ruh yüksəkliyi verib də torpaqların işğaldan azad olması. Amma əlinizdə müqəddəs forma var, ehtiyatda olan polkovnik leytenantsız. Mən istərdim ki, məhz hərbi cəhətdən Azərbaycanın müzəffər ordusunun, müzəffər Ali Baş Komandanının məhz o 44 günlük müharibədə keçdiyi döyüş yolunu hərbi cəhətdən analiz edəsiz bizim üçün. Təkcə cənab prezidentin Suqovuşan istiqamətində və Ağdam işğaldan azad olundan sonra Ağdam səfərindəki ifadələrini hərbi cəhətdən, çünki cənab prezident özü dəfələrlə qeyd etdi ki, zaman gələcək bu döyüşün bağlı tərəfləri, qaranlıq tərəfləri, hansı ki, bu salnamı olaraq yazılıb qalacaq gələcək nəsillərim üçün bir hərbi strateji tarixdir, sərkərdəlik tarixidir. Ona açıqlama gətirmək istəyən bir qismini, deməli, qeyd edək ki, birinci Qarabağ döyüşlərində bunu bütün o istiqamətdə döyüşən zabitlər, əskərlər və qazilər bilir ki, 3 dəfə Talış yaşayış məntəqəsi və o cümlədən Suqovuşan işğaldan azad olunmuşdu 93-cü ilə qədər. Və düşmənin o istiqamətdə həmlələri, o istiqamətdə güc toplamaqları, xarici diasporanın vasitəsilə gətirdiyi, xarici taburların vasitəsilə düşmən Azərbaycan ordusunun bu istiqamətlərdə durdura bilməyə çalışmışdı 93-cü ilə qədər. Lakin aprel döyüşlərində ilk olaraq keçilməz Ohaniyan səddi bütün cəhbə istiqamətində keçildi və Lələtəpə istiqamətində, Talış yüksəli istiqamətində düşmən darmadağın edildi. Baxın, bu dövr ərzində düşmən də müdafiə sədlərini bir daha bərkitdi, bir daha dərinləşdirdi, minalarının sayını artırdı, keçilməz etdi.
Suqovşan istiqaməti hücum istiqamətində dağ silsilələrində olan, yəni hücum hərəkatına bağlı olan bir relyefə malik idi. Düşmən bu istiqamətdə, bilirsiniz ki, Azərbaycan ordusu atəşkəs dövründə dəfələrlə hərbi təlimlər keçmişdi. Bu hərbi təlimlərin əsas məqsədi düşməni... Komandir, biz davam edəcəyik. Televiziya tamaşaçılarına sağollaşaq, radio dinləyiciləri üçün mütləq davam edəcəyik. Tofiq və Aidə. Elmar müəllim danışdıqca biz əslində yaxşı xatırlayıq. Ötən ilin bu vaxtları idi, o bizim qonağımız idi Azərbaycan televiziyasında. Zəfərimizdən, Suqovuşandan biz ağız dolusu danışırdıq. Bir il ötüb o zəfərimizi bir daha xatırladıq. Sizə uğurlu yayım diləyirik. Çox sağ olun. Təşəkkür edirik.